Ermənistanda çox maraqlı bir qalma qal qopu dəyərlı izləyicilər bu qalma qal Azərbaycan mənşəlidir. Yəni məlumat bundan ibarətdir ki, 2018-ci ildə Azərbaycandan Ermənistana 211 milyon dollar pul köçürülüb. Demək bu məlumatı, yəni Azərbaycandan Ermənistana pul köçürülməsi məlumatını martın 24-də məariflənmiş Ermənistan partiyasından millət vəkili Armin İgi Azaryan parlamentdə çıxışı zamanı səsləndirib və elə bu şəkildə də qeyd edib ki, Dünya Bankının hesabatına görə 2018-ci ildə Azərbaycandan Ermənistan'a 211 milyon Amerika Birləşmiş Ştatları dolları köçürülüb Amma maraqlıdır ki, eyni hesabatlara görə, yəni eyni mənşəli hesabatlara görə 2017-ci illə müqayisədə pul köçürmələrinin həcminin təxminən 30 dəfə artmasına baxmayaraq bu barədə məlumat nə Ermənistan iqtisadiyyətində var, nə də Azərbaycan cəmiyyətində. Müqayisə isə budur ki, 2017-ci ildə Azərbaycandan Ermənistana cəmi 7 milyon dollar pul köçürülüb. Əlbəttə, biz bu məsələlərin təfərrüatını bilmirik, nəyə görə köçürülüb bu pullar. Azərbaycandan Ermənistana pul köçürmələrinin təfərrüatlarını da Ermənistan Millət Vəkili, Ermənistan Mərkəzi Bankına uyğun bir müraciətlə dəqiqləşdirmək istəyib. Ermənistanın Mərkəzi Bankı deputat Yegi Azaryana təxminən belə bir cavab verib ki, şəbəkədə Ermənistan Respublikası ilə Azərbaycan arasında pul köçürmələri barədə yayılan məlumatlar faktiki köçürmələrə aid deyil. Dünya Bankı mütəxəssislərinin fərziyyələrinə əsaslanmış bu məlumat qüsurludur və dəqiq deyil deyə Ermənistanın Mərkəzi Bankı deputata cavab verib, amma əlbəttə deputat Bu cavabın uğnu qane etmədiyini bildirib və əlavə eliyib ki, əgər mərkəzi bankdan verilən cavabın məntiqinə inansaq, təxmin edilən rəqəmlər axını həmişə aşağı-yuxarı eyni olmalıdır. Yəni niyə 2017-ci ildə 7 milyon pul köçürülməsi göstərilir, 2018-ci 2018 ildə isə 30 dəfə artaraq 211 milyon abş dolları həzmindədir? Ermənistan Mərkəzi Bankının cavabından əlbəttə qane olmayan deputat Yeqi Yazaryan Dünya Bankına da bir sorğu göndərib, Dünya Bankı Millət Vəkiliyinə cavab verməyib, üstəlik onun müraciətindən sonra Azərbaycandan Ermənistana transferlər barədə məlumatları da açıq mənbələrdən silib Yeg Yazaryan bildirib ki, bu transferlərlə bağlı Ermənistanın Milli Təhlükəsizlik Xidmətinə sorğu göndərəcək və əlində olan məlumatları onlara çatdıracaq. Nə məsələdir? Bu Azərbaycandan Ermənistana pul niyə köçürülsün? Hər halda bizdə əlavə bir məlumat olsa, bu məsələ barədə sizi bilgiləndirəcəyik, amma ola bilər ki, bizi indi izləyənlərdən, bu məlumatı təqib edənlərdən kimdəsə daha ətraflı məlumat var. O halda bizimlə əlaqə saxlaya bilərlər. Təşəkkürlər hər birinizə.